Bu ekspozisiyada Qarabağ və Şərqi Zəngəzurun işğaldan əvvəlki dövrü, işğal illərində ermənilər tərəfindən dağıdılmış dini abidələr, tarix və mədəniyyət abidələri, ekosit barədə faktlar, o cümlədən hazırda Qarabağ və Şərqi Zəngəzurun dirçəlişinə dair məlumatlar, foto və video materiallar yer alıb. Muzeyin işğal dövründə dağıdılmış tarix və mədəniyyət abidələri bölməsində işğal dövründə vandalizmə məruz qalmış tarix və mədəniyyət abidələrini əks etdirən foto və video materiallar təqdim edilir. İşğal dövründə ekosit bölməsində ziyarətçilərə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü, 30 ilədək davam edən işğalın, insan hüquqlarının və çoxsaylı beynəlxalq hüquq normalarının pozulması, sosial-iqtisadi fəsadlar və mədəni irsə vurulan ziyanla yanaşı, misli görünməmiş ekoloji terror, təbii sərvətlərin talanmasına dair faktlar çatdırılır. 30 illik həsrətin sonu bölməsində Müzəffər Azərbaycan ordusunun 44 günlük müharibədə qazandığı şanlı zəfər, 30 ilə yaxın doğma yurtlarına qayıtmaq arzusu ilə yaşayan insanların vətən həsrətinə son qoyulmasına dair məlumatlar, fotolar və video materiallar yer alıb. Qarabağ və Şərqi Zəngəzurun dirçəlişi bölməsində Prezident İlham Əliyevin rəhbərliyi ilə Qarabağ və Şərqi Zəngəzurda həyata keçirilən quruculuq tədbirlərini əks etdirən foto və video materiallar nümayiş olunur. Muzeydə Şuşada 4 fəsil beynəlxalq foto layihəsi çərçivəsində